Kəpənək, ixtiyoz və immunodefisit xəstəliyindən əziyyət çəkən uşaqlara yardım məqsədi ilə dəstək yarmarkası keçirildi. Yaşama Dəstək İctimai Birliyinin təşkilatçılığı ilə Bakı İstanbul Liseyində keçirilən yarmarkanın məqsədi bu xəstəlikdən əziyyət çəkən uşaqların müalicəsi üçün maddi vəsait toplamaq və belə dəstək yarmarkalarını təbliğ etməkdir. Bunun kimi tədbirləri hər kəs həyata keçirsə, ən azından maarifləndirmək üçün xalqımız, millətimiz öz aralarında paylaşsa bu uşaqları bir-birilərinlə, hər kəs səfərbər olsa onlar çox rahat həyat yaşayırlar. Bilirsiniz, çarəsiz deyilən bir şey yoxdur. Bir insan həyatda normal yaşaya bilirsə, normal düşüncəsi, həyata baxışı, həyat ilişki varsa, o insana necə çarəsiz demək olar? Yəni, hansı uşağa deyə bilərsən ki, sən belə doğulmuşsan, çarən yoxdur və yanaraq həyat yaşa. Demək olar mı? Biz cəmiyyət bir olmalıyıq, səfərbər olmalıyıq, uşaqlarımızı rahat yaşatmalıyıq. Məqsədimiz bu uşaqları cəmiyyətdən uzaqda tutmayaq, əksinə onlara dəstək olaq, işıqlandıraq, onların acısına az da olsa bir mərhəm ola bilək və ümid edirəm ki, bizim bu təşəbbüsümüzdən sonra bir çox insanlar, bir çox müəssisələr, təhsil ocaqları dəstək olacaqlar. Yarmarkada liseyə şagirdlərinin əl işləri və hazırladıqları qida məhsulları satışa çıxarıldı. Tədbirdə bu xəstəlikdən əziyyət çəkən uşaqlara edilən yardımların önəmindən və onlara göstərilən qayğının vacibliyindən bəhs olundu. Bu yöndə atılan hər bir addımın böyük əhəmiyyət daşıdığı vurğulandı. Daha sonra liseyin şagirdləri müxtəlif kompozisiyalarla çıxış etdilər.